Salam. Bakı şəhəri Xətai rayonu 24 saatli tam orta məktəbin fizika müəllimi Bağırova Aynurəm. İstifadə etdiyimiz elektrik dövrələrində bir işlədici yox, bir neçə işlədici ola bilər. Yəni cərəyan eyni vaxtda bir işlədicini yox, bir neçə işlədicini işlədə bilər. İşlədicilər dövrədə müxtəlif cür birləşdirilə bilir. Ardıcıl, paralel. Bu dərsdə biz naqillərin ardıcıl birləşməsindən danışacağıq. Ardıcıl birləşmədə birinci naqilin sonu ikinci naqilin başlanğıcına, ikinci naqilin sonu üçüncü naqilin başlanğıcına və s. kimi birləşdirilir. Eynən türk nağılında olduğu kimi, siçan məstanı, məstan toplanı, toplan nəvəni, nəvə nənəni, nənə babanı, baba isə turpu dartır. Ekranda siz iki lampadan və cərəyan mənbəyindən ibarət ardıcıl dövrənin sxemini görürsünüz. Lampalar bir-birinə ardıcıl, bunlar isə öz növbəsində mənbəyə ardıcıl birləşib. Ardıcıl birləşmənin qanunluqlarını öyrənmək üçün təcrübələr aparaq. Təcrübə 1. Ardıcıl birləşmədə cərəyan şiddətinin təyini. 6 voltluq sabit cərəyan mənbəyinə 1 ohm və 2 ohmluq rezistorları ardıcıl birləşdirək. Ampermetri dövrənin müxtəlif yerlərinə qoşub göstərişlərini müqayisə edək. İlk olaraq ampermetri 1 ohmluq rezistordan qabaq qoşaq. Ampermetrin göstərişi 2 amper olur. İndi isə ampermetri 2 ohmluq rezistordan qabaq qoşaq. Ampermetrin göstərişi yenə 2 amper olur. Üçüncü dəfə ampermetri 2 ohmluq rezistordan sonra qoşaq. Ampermetrin göstərişi yenə 2 amper oldu. Buradan belə bir nəticəyə gəlirik. Qanuna uyğunluq 1. Ardıcıl birləşmədə dövrənin istənilən hissəsində cərəyan şiddəti eynidir. I1 bərabərdir, I2 bərabərdir, I. İndi isə həmin ardıcıl birləşmədə gərginliyin tabi olduğu qanuna uyğunluğu müəyyən edək. Təcrübə 2. Ardıcıl birləşmədə gərginliyin təyini. Bu təcrübədə əlavə olaraq maksimal ölçmə həddi 6 volt olan voltmetr götürüb, onun sıxaclarına naqil bağlayaq. Voltmetri dövrənin 3 fərqli hissəsinə birləşdirib, voltmetrin göstərişlərini müqayisə edək. 1. Voltmetri dövrənin AB nöqtələrinə birləşdirək. Bununla biz A və B nöqtələri arasındakı ümumi gərginliyi ölçmüş olacağıq. Göründüyü kimi voltmetr 6 volt göstərir. İndi isə voltmetri növbə ilə şəkildəki kimi birləşdirib, hər iki rezistorlardakı gərginlikləri ölçək. Ümumi gərginlik bu iki gərginliklərin cəminə bərabər olduğundan belə bir nəticəyə gəlmiş oluruq. Qanuna uyğunluq 2. Ardıcıl birləşmədə dövrənin tam gərginliyi bu dövrənin ayrı-ayrı hissələrindəki gərginliklərin cəminə bərabərdir. U bərabərdir, U1 üstəgəl U2. Aparılan təcrübədən daha bir qanuna uyğunluq diqqəti cəlb etdi. Belə ki, ardıcıl birləşmədə fərqli müqamətə malik rezistorlarda gərginlik fərqli olur. Rezistorların müqaməti neçə dəfə fərqlənirsə, onlara düşən gərginliklər də o qədər dəfə fərqlənir. Əgər ardıcıl dövrəyə qoşulan iki rezistorun müqaməti eyni olsa, mənbənin ümumi gərginliyi onlar arasında bərabər bölünəcək. Hər ikisinə düşən gərginlik ümumi gərginliyin yarısı, yəni U bölünsün 2 qədər olacaq. Əgər dövrəyə 10 bərabər müqamətli rezistor qoşsaq, ümumi gərginlik onlar arasında da bərabər bölünəcək. Bir rezistora düşən gərginlik ümuminin 10-da 1-i, 2 rezistora düşən gərginlik ümuminin 10-da 2-si, 3 rezistora düşən gərginlik ümumi gərginliyin 10-da 3-ü qədər olur və s. 10 rezistor olan dövrədə ümumi gərginlik 10 voltdursa, hər bir rezistora 1 volt gərginlik düşəcək. Belə hallarla məişətdə də rastlaşırıq. Yeni ildə bəzədiyiniz şam ağacının işıq çələngində hər biri kiçik gərginliyə hesablanmış lampalar bir-birinə ardıcıl birləşir. Əgər 75 lampadan ibarət çələngdirsə, 220 voltluq dövrəyə qoşduqda hər birində 220 volt bölünsün 75 bərabərdir 2,93 volt alınır. 2,93 volt təqribən götürsək, 3 volt gərginlik olacaq. Əgər ardıcıl birləşmədə ümumi gərginlik bu cür bölünməsəydi, 220 voltluq yüksək gərginlikli dövrədə kiçik gərginliyə hesablanmış belə lampalar hamısı sıradan çıxardı. Amma belə birləşmədə xoşa gəlməyən bir hal var. Fərz edək ki, lampalardan biri sıradan çıxıb, işləmir. Dövrədə nə baş verəcək? Belə olan halda heç bir lampa yanmayacaq.
çünki dövrə qapalı deyil. Gərək axtarıb tapaq ki, hansı lampa xarab olub. Yalnız onu yenisi ilə əvəz etdikdən sonra bütün lampaların işıqlanmasını bərpa etmiş olarıq. Demək, ardıcı birləşdirilmiş dövrədə işlədicilərdən biri xarab olduqda, dövrədə də cərəyan kəsildiyindən heç bir işlədici işləməyəcək. İndi isə Ohm qanununa görə müxtəlif müqamətli işlədicilərdən ibarət olan dövrədə ümumi müqamətin tapılma qanununa uyğunluğunu öyrənək. Təcrübələrdən alınan nəticəyə görə U bərabərdir U1 üstəgəl U2. Ohm qanununa görə U bərabərdir I vurulsun R, U1 bərabərdir I1 vurulsun R1, U2 bərabərdir I2 vurulsun R2. Bunları bir ifadəsində nəzərə alsaq, I vur R bərabərdir I1 vurulsun R1 üstəgəl I2 vurulsun R2. Ardıcıl birləşmədə I bərabərdir I1 bərabərdir I2 olduğuna görə verilmiş ifadədəki I hədləri ixtisar gedir. Nəticədə R bərabərdir R1 plus R2 ifadəsi alınır. Beləliklə, ardıcıl birləşmə üçün 3-cü qanun uyğunluq alırıq. Qanun uyğunluq 3. Ardıcıl birləşmədə dövrədəki tam müqavimət bu dövrənin ayrı-ayrı hissələrinin müqamətləri cəminə bərabərdir. RA bərabərdir, R1 üstəgəl R2. Beləliklə, ardıcıl birləşmə üçün 3 qanun uyğunluğu öyrəndik. 1-ci qanun uyğunluq. Ardıcıl birləşmədə dövrənin istənilən hissəsində cərəyan şiddəti eynidir. I2 bərabərdir I1 bərabərdir I. 2-ci qanun uyğunluq. Ardıcıl birləşmədə dövrənin tam gərginliyi bu dövrənin ayrı-ayrı hissələrindəki gərginliklərin cəminə bərabərdir. U bərabərdir U1 üstəgəl U2. 3-cü qanun uyğunluq. Ardıcıl birləşmədə dövrədəki tam müqavimət bu dövrənin ayrı-ayrı hissəsinin müqamətləri cəminə bərabərdir. R ardıcıl bərabərdir R1 üstəgəl R2. Məsələn, elektrik zəngi düymə ilə ardıcıl birləşdirilir. Ona görə də zəng yalnız düyməni sıxıb dövrəni qapadıqda səslənilir. Elektrik açarları da işlədicilərə, məsələn, lampaya, elektrik ət çəkəninə, televizora və s. elə ardıcıl birləşdirilir ki, onları lazım gələndə dövrəyə qoşmaq və ya ayırmaq mümkün olsun. Bu dərsdə biz naqillərin ardıcıl birləşməsindən danışdıq. Hansı ki, belə birləşmənin məişət və texnikada çox geniş tətbiq sahəsi var. Dərsimiz sona çatdı. Sağ olun.